الله أكبر الله أكبر. Biz inana bilmirik ki Allah üçün çox mühüm adamlarıq. Çünki özümüz o qədər özümə deyirəm mənfəət pərəstəm ki İnanmıram ki, kimsə kimsə təmənnasız sevə bilər. Ona görə inana bilmirik ki, bu necə ola bilər. Hətta Allah da deyəndə biz Allahın rəhmətinə inana bilmirik. Biz ona görə tövbəyə inana bilmirik ki, mənfəət pərəstdir. Allah deyir, nə qədər günah eləsən, tövbə elə 7 saat hədislərdə var, günah yazılmır. Get tez tövbə elə, biz getmirik. Qoy hələ Allahın əstəğfurullah əsəbi soyusun sonra. İndi mən getsəm, inana bilmirik ki, günah üstündən günah eləyəndə də yenə də gedəsən Allahın qapısına bağışlayar. Çünki o bizə aşiqdir. Bizə aşiqdir. Yaratdıqlarını sevir. Sevdiyinə görə yaradıb. Heç bir təmənnası yoxdur. Ancaq sevgidən ibarətdir onun bizə münasibəti. Ya ibadiyəlləzinə əsrəfu alə ənfusihim. Ey günahla özünə zülm eləyən bəndələrim. O belə danışır bizlə. Biz bu məhəbbətə iman gətirə bilmirik. Bunu salihlər başa düşür. Niyə görə salih adamlar daha yanğı ilə tövbə eləyir? Çünki onlar o qədər təmizləniblər. Özlərində bunun təcəllası var. Özləri cəmaatı təmənnası sevir deyə Allahın da bunlar olan eşqini daha dərindən başa düşürlər. Salihlər. Salihlər bilirsiniz nəyə yanır? Allahın mənə şiddətli məhəbbətinə nankorluq elədim. Ona görə həmişə xəcalətlidirlər, başa aşağıdırlar. Çünki bilirlər Allah nə qədər şiddətlə onları sevir. Nə qədər ibadət eləsələr də özlərini borclu bilirlər. Allahın təmənnasız eşqi qarşısında. Qiyamət günü nə səhnələr olacaq? Hədisdə var, Allahın 100 rəhməti var, birini dünyada aşkar eləyib, 99-unu qiyamətə saxlayıb. Qiyamət günündə İnsanlar o rəhmətin yağış kimi yağdığını görəcəklər. Onda deyəcəklər, İlahi, sən nə qədər bizi sevirsənmiş. İnsanların ən böyük xəcaləti ondan olacaq qiyamətdə. Allahın eşki aşkar olacaq, Allahın məhəbbəti aşkar olacaq. Dəstə-dəstə insanlar deyib bağışlanacaq. Hədis buyurur ki, hətta şeytan ümidlənəcək ki, mən də bağışlayar. Bu qədər rəhmət görünəcək. Deyib, bəndəsini sorğu-suala çəkəcək, deyəcək, filan günah elədin, deyəcək, bəli, deyəcək, filan günah elədin, deyəcək, bəli. Bəli, dedikcə, o rəhmətin qarşısında xəcalətdən başını aşağı salacaq, utanacaq. Allah deyəcək ki, başını qaldır, dünyada günah eləyib güldüyün vaxt səni xəcalətdə eləmədim, indi utandığın vaxtda sənə əzab verim. Başqa hədisdə var, bəzi bəndələrə əmr olunacaq ki, bunu cəhənnəmə aparın. Deyib, bunu cəhənnəmə aparanda bu çönüb arxaya baxa-baxa gedəcək. Arxaya baxa-baxa gedəcək. Nida gələcək ki, nəyə baxırsan, deyəcək ki, ümid eləmirdim ki, mənə əzab verəsən. Mən səni başqa cür tanımışdım. Mən heç gözləmirdim belə olsun. Allah deyəcək, onu azad buraxın, onu bağışladın. Kim ki, mənə ümid eləyə, mənim rəhmətimə ümidli ola, mən ona əzab vermərəm. Kəş dünyada da belə ümidli olardın, belə başa düşərdin mənim rəhmətimi. Allahın rəhməti çox genişdir. Rəhmət, yəni təmənnasız eşq və onun ən gözəl təzahürü İslam peyğəmbəridir. Ondan böyük təzahürü yoxdur. Və ma ərsəlnakə illə rəhmətən lil aləmin. Səni ancaq və ancaq aləmlərə rəhmət olaraq göndərdi. Səni bunun üçün göndərdi. Sən Allahın rəhmətinin ən ali, ən böyük təzahürüsən. Vücudu başdan başa rəhmət idi və rəhmətdir bizim üçün Peyğəmbərin. Hamıya qarşı, hətta cansız əşyalara qarşı. Maraqlıdır, Peyğəmbərin geyimlərinin də adı var idi, ad qoyurdu. Bilirsiniz, hətta parçaya, cansız əşyaya da məhəbbətini ifadə edirdi. Şəxsiyyət verirdi, dəyər verirdi. Hər bir şeyə adla idi onun yanında. O qədər aşiq idi bəşəriyyətə, insanlığa, varlıq aləminə aşiq idi. İnsanların içində bir dərdi var idi. Keçən dəfə dedim, ümmətin nicat tapması. Müşriklərin dərdini çəkirdi. Müşriklərin, bütpərəstlərin qəmini çəkirdi. Daş atırdılar, dişini sındırırdılar, alnını yarırdılar. Otururdu, qanını tuturdu əlinlə ki, birdən qanım yerə düşər, Allah qəzəblənər. İlahi, mənim qövmümü düz yola yönəlt, bilməyib elədilər.
İlahi, mən keçirəm haqqımdan. Birdən mənim ürəyim sınar, bunlara cəza verərsən, bəla verərsən, bunları düz yola hidayət elə. Budur bizim dinimizin məntiqi. Gəzirdi küçələri, deyirdi, Qulu la ilahe illallah tuflihu. Təhqir eləyirdilər, məsxər eləyirdilər, öz sözümdən əl çəkmirdi. Bir qadın dayanır deyə bir kişi idi, müxtəlif rəvayətlər var. Çox eşitmişsiniz bunu, neçə illərdir danışılır. Hər gün deyir, keçəndə zibil atırdı Peyğəmbərin başına. Hər gün. Bir gün keçəndə gördü ki, heç nə atmadı. Dedi ki, bəs bundan nə xəbər var, nə əcəb, nə olub, nə əcəb bu. Həmişə gördüyü işi görmədi, dedilər, xəstələnir. Deyir, gedim onu ziyarət eləyim. Deyir, mənim başımın üstünə gəldi, özü danışır. Qorxdum ki, bəlkə də gəlib məndən intiqam almağa. Deyir, eşitdim, xəstəsən, gördüm ki, həmişə elədiyin işi görmürsən, eşitdim, xəstəsən, gəldim sənə baş çəkim. Deyir, mənlə elə danışdı ki, elə bil, ən əziz adamım mənəm, deyir, xəcalətindən başımı yorğanın altına apardı ki, mən kimə qarşı hörmətsizlik eləmişəm, mən kimi təhqir eləmişəm. İslam peyğəmbəri belə bir rəhmət peyğəmbəri idi, Allahın rəhmətinin təzahürü idi. Biri gəlir onu öldürməyə, peyğəmbərin də əlində silah yoxdur. Bir fənn işlədir, onun silahını alır onun əlindən. Dilindir, səni öldürün, deyir, yox, sən məni öldürməyəcəksən. Dil, niyə? Çünki sən mərhəmətlisən, sən rəhimlisən, mən səni tanıyıram, düşməndir. Deyir, düz deyirsən, sən Allah yolunda bağışladın. Ona qarşı, qəddar düşmənə qarşı belə davranır. Üç gün bir sahabəsini görmürdü, nəzərindən qasmırdı. Deyir, gedək görək necədir, gedib baş çəkirdi. Biri ilə otururdu, o nə qədər danışırdısa həyasından ayağa durmurdu, sözünü kəsmirdi. O danışıb sözünü qutarana qədər onu dinləyirdi, o qədər insanların içində. Ayələr nazil olur ki, Peyğəmbərə əziyyət verirsiniz. Amma bir dəfə kimisə incitmədi ki, bəsdir, vaxtımı alma. Belə bir Peyğəmbər idi. Biri gəlir onu görür, əzəmətindən dili tutulur, danışa bilmir. Tez qalxır ayağa bağrına basır, deyir ki, sən narahat olma, mən də sənin kimi öz əliylə keçinin südünü sağan qadının oğluyam. Mən Şah Sultan deyiləm ki, mənim qabağımda qorxasan, dilin tutulsun, çəkinəsən. Yoldan keçir, görür ki, bir kəniz oturub ağlayır. Peyğəmbər ola bilməsi kimisə yanından bir cana keçsin. Deyir, sənə nə olub, niyə ağlayırsan? Deyir, mənim sahiblərim məni bir iş üçün göndərmişdilər, pul vermişdilər, pul itirmişəm. İndi qorxuram, cəzalandırarlar. Gedir köynəyin satır, gəlir onun pulunu verir, gedir. Məsciddən qaydanda görür, yenə oturub ağlayır. Deyir, bəs indi niyə ağlayırsan? Deyir ki, düzdür pulu verdiniz, amma gezişmişəm, yubanmışam. Qorxuram, cəzalandırarlar. Düşür o kənizin yanına, gəlir qapının ağzında dayanır, deyir, əssəlamu aleykum, salam verir, cavab gəlmir. İki dəfə, üçüncü dəfə cavab verirlər, deyir, bəs cavabın, salamın cavabını niyə gec verdiniz? Dedilər, ya Rasulallah, istədi ki, sənin dilindən bizim evimizin əhlinə salam çox gəlsin ki, Allahın rəhməti də sənin duanla bizə aid ola bilər. Deyir, gəlmişəm ki, bunu kəniz üçün xahiş eləyəm, sizdən ki, bunu cəzalandırmayasınız. Deyirlər, ya Rasulallah, sizin qədəmlərinizin hörmətinə nəinki ona cəza vermirik, o Allah yolunda azad olunur bugündən, onu Allah yolunda azad edirik. Kimə gücü çatırdısa, mərhəmətlə yanaşırdı, əl tuturdu, hər vasitə ilə insanlara kömək edirdi. O qədər bizi sevirdi ki, bizim günahlarımızı öz günahı bilirdi. Bəziləri deyir, Peyğəmbər də günah eləyib, Quranda ayələr gətirirlər. O qədər özünə nisbət verirdi ki, Allah da sənin günahlarını deyir, öz ümmətin günahlarına. Yəni, bir atanın oğlu görsən, pis oxuyar dərsin, yaxşı oxumaz. Ata oğula görə xəcalət çəkər, elə bilər ki, elə özünün səhvidir. Çünki ata ilə oğul arasında mənsən yoxdur. Peyğəmbər bütün ümmətin günahını özünə aid bilirdi. Görün, nə qədər rəhmət Peyğəmbəri idi. Ona görə bütün günü bunun dərdini çəkirdi. Bir gün, keçən dəfə də bir hadisə danışdım, bugün də danışım, sözümü yekunlaşdırıram. Bir gün, neçə gün idi Peyğəmbər evdən çıxmırdı, ağlayırdı. Heç kəs sakitləşdirə bilmirdi. Salman dedi ki, mən yolunu bilirəm. Bir şəxs var ki, onu görəndə qəlbi şad olur. Dedilər, kimdir? Dedi, onun qızı, xanım Fatimə Zəhra. Dedilər ki, onda get özün çağır. Həzrət Zəhra evdə idi, Salman gəlir, evin qapısını döyür, xanım açır, deyir, xanım,
Peyğəmbər Allahın rəsulu çox narahatdır. Xahiş edirik ki, gedib onu aram edəsiz, qəlbini şad eləyəsiz. Xanım deyir, çıxır, Salman baxır, görür ki, çadrası toza bələnib, toz torpaq içindədir, neçə yerdən yamaq vurulur. Salman deyir, ağlayır, deyir, şahların, sultanların, övladların necə naz neymət içindədir, məxluqatın əşrəfinin qızı belə bir vəziyyətdə. Gəlir, içəri daxil olur, görür, Peyğəmbər ağlayır, özünü saxlaya bilmir, deyir, atacan, Peyğəmbər buyurur ki, bəli, qızım, buyurur ki, ərz eləyir, qəmli olmaq uzun səbəbi nədir? Niyə bu qədər narahatsız? Buyurur ki, qızım, Cəbrail mənə ümmətin günahkarlarının qiyamətdəki vəziyyətini göstərdi. Onların aqibətindən danışdı, onlar üçün ağlayıram, onlar üçün narahatam. Deyir, bunu deyəndə xanım Fatimə-i Zəhra da üzü üstə yerə yıxılır və istiğfar eləyir, bağışlanmaq istəyir. Allahın rəsulu, Allahın peyğəmbəri, rəhmət peyğəmbəridir. Allah bizi peyğəmbərdən, onun əhl-i beytindən kənara salmasın inşallah. Tıkkı